31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və Yeni İl bayramı münasibəti ilə qeyri iş günlərdir. Amma televiziya işçiləri, yəni biz, siz tamaşaçıların istirahətini təmin etmək üçün xüsusi iş rejimində çalışırıq. ASTV Xəbər komandası da bugün iş başındadır. Azərbaycan televiziyasının xəbər otağındayıq. Hər kəs növbəti efir üçün çalışır, həm də sevərək və qürurla. Aparıcımız Alidə Mustafayeva belə deyir. Əslində, hər kəs yaxşı bilir ki, televiziya elə bir yerdir ki, biz qapını bağlayaq, hamımız bayram günü gedək istirahət edək. Bu təbii ki, mümkün deyil. Ona görə də növbə ilə çalışırıq və bugün də xoşbəxtlikdən efirdə olmaq mənim növbəmə düşüb, belə deyək. Mən işimi çox qürurla, sevərək yerinə yetirirəm, baxmayaraq ki, bayram günüdür. ASTV Xəbərin bir-birindən maraqlı sujetləri burada, montaj otağında hazırlanır. Salam Elmir bəy, hazırda efirə hansı materialı çatdırırsınız? Salam, hər vaxtınız xeyir olsun, bayramınızı da təbrik edirəm. Mövzumuz əsasən Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xətti, Daxili İşlər Nazirliyinin 102 və Təcrid Tibbi Yardım Xidmətinin 103 xidmətində 24 saat fəaliyyət göstərən xanım əməkdaşlardan hazırladığımız reportajı axşam saatlarında tamaşaçılarımıza təqdim edəcək. Bura isə ASTV Xəbərin efir otağıdır. Burada da bayram havası hiss olunur. Bu da təbiidir. Axı günün böyük hissəsini məhz bu məkanda keçirən rejissorlar, texniki işçilər yeni ili evlərində yox, elə bu otaqda qarşılayacaqlar. Televiziyada 24 saat buraxılışdır. Yəni biz öz işimizin arxasında elə peşələr var ki, bu peşələrə yiyələnəndə bunları nəzərə almalısan. Əgər işimi sevirsənsə, bu peşəni sevirsənsə, ona görə də mən fikirləşirəm ki, belə çətinliklərə də qatlanmaq olar. Bugün hər kəs yüksək əhval-ruhiyyədədir. Yeni ilin əsas atributu olan Şaxta Babanın ASTV Xəbərə qonaq gəlməsi əhvalımızı daha da yüksəldir. Həm işləyib, həm də əylənməyi bacaran həmkarlarım tamaşaçıları təbrik etməyi də unutmadılar. Mən hər kəsi, Azərbaycan xalqına, dünyada yaşayan bütün Azərbaycanları, həm dünya Azərbaycanlarının həm rəylik günü, həm də yeni münasibəti ilə təbrik edirəm. Artıq bizim üçün ənəniyə çevrilib ayın 31-i bayram günü işdə olmaq. Hər biz işdəyik, iş başındayıq, xalqımıza, dövlətimizə xidmət edirik. 2023-cü il Azərbaycanımız üçün daha böyük uğurlarla yadda qalsın və biz də Azərbaycan televiziyası olaraq bu uğurları televiziya tamaşaçılarına çatdıraq. Mən də səni və xalqımızı Dünya Azərbaycanlıların Həmrəyliyi günü və yeni münasibəti ilə təbrik edirəm. Hər kəsə bol ruzi, can sağlığı arz edirəm. Biz də həmkarlarımıza qoşularaq bütün xalqımızı, otaylı-butaylı Azərbaycanımızı, bütün dünya Azərbaycanlılarını həmrəylik və yeni il münasibəti ilə təbrik edirik. İnsanlarımıza rifah, ölkəmizə sülh və əmin-amanlıq arzusu ilə Günay Sevinç, Ramil Qoca, Xavər Zayrova, ASTV Xəbər.